Salam, kanalıma xoş gəltdiniz. Gününüz xeyirli uğurlu olsun. Dostlar, siz də bu cür qəşəng adacıllar hazırlamaq istəyirsinizsə, videom ötürmədən axıra kimi izləyin. Bu adacılları mən elektroblinits adılı bir cihazda bişirmişəm. Həmin reseptlə dostlar məndə video var, ancaq mən onu tavada bişirirəm. Yəni siz orada baxa bilərsiniz. Həmin cihazdan yoxunuzdursa, tava üzərində də bu dadlı aladilləri hazırlaya bilərsiniz. Deməli, mən burada götürdüm 2 ədəd böyük yumurta. Yumurtalarınız kiçikdirsə 3 ədəd götürün. Daha sonra 2 xörək qaşığı dolu təpələnmə ə, şəkər götürdüm. Qaşığın ucunda duz Yaxşıcı qarışdırıram. 2 xörək qaşığı bitki yağı əlavə edirəm. Daha sonra 1 stəkan unu az az əlavə edib qarışdırıram. Un tamamilə olanandan sonra içərisində məhlulun südü az az əlavə edirəm və yaxşıca qarışdırıram ki, düyücüklər olmasın. Daha sonra dostlar, elətdiyim, hazırladığım məhlulu iki yerə böləcəm. Yarısını elektroblinitsanın qabına tökürəm, yarısının içərisinə isə bir xörək qaşığı kakao əlavə edəcəm. Budur, əh, e, bəhs etdiyim elektroblinse pripo cihazı budur, dostlar. Əvvəlcədən isinməyə qoyuram. Daha sonra məhlulun içərisini 1-2 saniyə saxlayıb qaldırıram. Çox rahat və tez bişən bir alətlər olacaqdı, dostlar. Həm dadlı, həm rahat, həm də asan. Biraz ötürdüm, əh, e, birinci səfərkini. Video çəkəndə hər dəfə nəsə ötürülməlidir. Amma siz çalışın ötürməyəsiniz, vaxtında götürün dostlar. Baxın, ağ tərəfinə qatlayıram beləcə. Təxmini 30-dan az olar belə aladillər alınacaqdı dostlar. Budur, indi sizə kakolluunu da göstərirəm. Beləcə bir yağ bıçağı vasitəsi ilə də üstündən götürüb çöndərirəm. Beləni edirəm çünki çəkiliş edirəm, tüstü çəkilişə mane olur. Açıq qatlamaq hansı tərəfə istəyirsinizsə özünüz qatlaya bilərsiniz, dostlar. almağa dəyər deyirəm dostlar. Siz də bu cür elektroblinzə priborunu alın. Azərbaycan dilində dəqiq adını bilmirəm siz bunu bu indi şirin aladillər olacaqdı. Məndə səhər-səhər qəşəng üzərinə də ki karamel də töküb yeya bilərsiniz. Və şirin olmayanını da hazırlaya bilərsiniz. Yəni şəkər əlavə etmədib belə hazırlayıb daha sonra içərisinə qeymə ət də yerləşdirib blin kimi, blinch kimi pikəblərsiniz bunu. Bir az yapışdı. Yəni bir neçə dəfə edəndən sonra əliniz öyrəşəcəkdi, daha da mükəmməllərini bişirə biləcəksiniz. Bu qədər dostlar. Əziyyətmə dəyər verib, videonu bəyənməyi unutmayın. Kanalıma yeni qoşulanlar isə abunə olun. Əziz dostlar, arzun budur, ruziniz bol, qazancınız artılsın. İzlədiyiniz üçün təşəkkür. Yeni videolarımı gözləyin. Hələlik.